ABŞ sakini sevgilisinə evlilik təklif edərkən boğulub ölüb. Lenta.ru xəbər verir ki, hadisə Tanzaniyada baş verir. ABŞ-ın Luiziana ştatının sakini olan Stefan Weber birlikdə tətildə olduğu sevgilisinə məhəbbətini nümayiş etdirmək qərarına gəlib. Bunun üçün o, qeyri-adi evlilik təklifi etməyə fikirləşib. Facebookda yayılmış görüntülərdə onun üzündəki maska ilə müəyyən dərinlikdə sevgilisinə üzük təklif etdiyi görünür. Bununla belə onun hansı anda boğulduğu görüntülənməyib.